Bank VTB öz daxili əməliyyat sistemində asan imza xidmətini tətbiq edib. Pərakəndaz marjesindən xəbər verir ki, bu Azərbaycanın bank sektorunda ilk belə layihədir. Yenilik nəticəsində bankın elektron kargüzarlığı mobil elektron imzanı dəstəkləyəcək ki, bu da kredit təşkilatının daxilində qərarların qəbul olunması prosesini asanlaşdıracaq və bankın xərclərini azaldacaq. Asan imzanın tətbiqi həmçinin VTB banka öz filial şəbəkəsinin idarə olunmasını təkmilləşdirməyə və bütün əməliyyatların vahid elektron sənəd dövriyyəsi sisteminə birləşməsini imkan verəcək. Asan imza mobil telefonu, elektron şəxsiyyət vəsiqəsi və sənədlərin imzalanması aləti kimi istifadə etməyə imkan verən texnologiyadır. Asan imzanın əsas üstünlüyü smart kartın oxunması üçün əlavə cihaz və proqram təminatının tələb olunmamasıdır. Bu xidmətdən istifadə üçün mobil telefon və rəqəmsal, autentifikasiya və imza açarlarının saxlanıldığı sim kart kifayət edir. Asan imza sistemində istifadə olunan autentifikasiya və elektron imza sertifikatı Vergilər Nazirliyinin Asan Sertifikat Xidmətləri Mərkəzi tərəfindən verilir.